Əziz dostlar, qədim və tarixi Şuşamızı addım-addım gəzməyə və sizə göstərməyə davam edirik. Baxın, bu ən qədim tarixi abidələrimizdən biridir Şuşada. Erməni vandalizminin barbarlığının qurbanı olan abidələrimizdən biri. Üzüntü içərisində seyr edirik. Amma çox təəssüf ki, dünyanın bir çox beynəlxalq təşkilatları, bəzi dövlətlər ermənilərin bu vandalizmini görmək istəmirlər. Hətta erməni yalanlarına dəstək olurlar. Biz bax bu törədilən vandalizmi, barbarlıq ermənilər tərəfindən bütün dünyaya duyurmalıyıq ki, onlar qədim tarix mədəniyyət abidələrini necə məhv ediblər. Şuşada Azərbaycan xalqının tarixini, mədəniyyətini necə yox etməyə əl atıblar, addımlar atıblar. Amma bu abidələr mütləq bərpa olunacaq. Artıq Şuşanın sahibləri buradadır, Şuşadadır və Şuşamız işğaldan Ali Başkomandanımızın rəhbərliyi altında əziz xalqımız birlik bərabərlik içərisində olub qəhrəman şəhidlərimiz, qazilərimiz torpaqlarımızı işğaldan azad etdi və Şuşa artıq mədəniyyət paytaxtımızdır. Burada böyük işlər görülür, amma bu işlərin yanında biz mütləq ermənilərin törətdiyi bu vandalizmi dünyaya daha çox çatdırmalıyıq, dünyaya daha çox duyurmalıyıq ki, ermənilərin iç üzünü, erməni vandalizminin nə olduğunu daha çox görsünlər. Ona görə də mütləq daha geniş şəkildə ermənilərin törətdiyi cinayəti hər bir azərbaycanlı dünyaya duyurmalıdır.